Rusiyanın NTV Plus teleşirkəti Vüqar Həşimovun xatirəsinə həsr olunmuş Şəmkir Chess 2014 memorialından geniş reportaj hazırlayıb. Qeyd edək ki, Azərbaycanın Şəmkir rayonunda keçirilən bu möhtəbər tədbir bugün də devam edir. Reportaj turnir çərçivəsində keçirilən istirahət gününə həsr olunub. Belə ki, turnir iştirakçıları gənc şahmatçılarla birgə oyun seansı keçirib. Həmçinin reportaj çərçivəsində Azərbaycanlı şahmatçı Şəhriyar Məmmədiyarovun atası güləş və şahmat kimi idman növləri haqqında fikirləri ilə bölüşüb. Reportajda xüsusi qeyd olunur ki, Şəmkir turnirinin təşkilatçıları Rusiyalı Grossmeister Sergey Karyakin və onun nişanlısı üçün toy ərəfəsində güllərdən ibarət bayram təşkil ediblər. Burada yerləşən oranjeriyada çox növdə gülə rast gəlmək olar. Ağ, qırmızı, gözəl ətirli. Həmçinin burada ekzotik və nadir növ güllər var. Güllərdən ayrılan turnir iştirakçıları öz aralarında futbol oynamağa gedir. Şahmatçılar arasında keçirilən turnirdə Magnus Carlsen'ın komandası qalib olur. Qeyd edək ki, Vüqar Həşimovun xatirəsinə həsr olunmuş Şəmkir Chess 2014 beynəlxalq şahmat turniri bugün başa çatır. Həlledici 10-cu turda Azərbaycanlı şahmatçılardan Şəhriyar Məmmədiyarov Rusiyalı Sergey Karyakinlə qarşılaşacaq. Teymur Rəcəbov isə Amerikalı Hikaru Nakamura ilə üz-üzə gələcək. Bərvanə Rəhimova, Arzum Nurşuzadə, Azərtac.